Orta asırlarda Afşaron'a gelen kervanlar Gobustan arazisinden geçirdi. Burada yaşayış mentegelerin sayı çok az idi ve kervanlar çöllerde gecelemeli olurdular. Böyle dayanacaklarda adeten küçük binalar, yol kervansarayları dikilirdi. Böyle küçük kervansaray hal-hazırda Gobustan'da yol evi deyilen mentegenin yanında mövcuddu. Bu tikili çoban yataklarının yanında yerleşir. Tikili dağınık vəziyyətdədir, ama görmək olur ki, bu kişi kervansaray bir otaqdan ibarət idi və üstü tağvari tavanla örtülmüşdü. Hal-hazırda tavan demək olar ki, tam dağılmış vəziyyətdədir. Girişində böyük bir daş durub, adətən bu daşa yük heyvanlarını bağlayırdılar. Ərazidə çoxlu saxsı qabların qırıntıları da var. Kervansaray dövlət qeydiyyatında deyil, lakin bu kiçik kervansaray bizim tariximizin bir hissəsidir. Belə tikilləri qoruyub, gələcək nəsillərə ötürmək lazımdır.